Salam, hər vaxtınız xeyir. Aktual verilişinin növbəti buraxılışı efirdədir. Aktual verilişinin bugünkü qonağı Ümid Partiyasının sədri İqbal Ağazadədir. İqbal bəy, xoş gəlmisiniz studiyamıza. Salam deyirik sizi. İqbal Ağazadə ilə biz hakimiyyətin verdiyi qərarlar, hökumətin atdığı son addımlar barədə danışacağıq. Elə istəyirəm başlayaq bu apellyasiya şurası məsələsindən. Prezident İlham Əliyevin imzaladığı fərmanla apellyasiya şurası yaradılıb. Fərmana görə şuranın yaradılması sahibkarlıq fəaliyyət göstərən fiziki və hüquqi şəxslərin müraciətlərinə baxılması sayəsində çox pilləliyin təmin edilməsi məqsədi daşıyır. Bundan başqa yuxarı orqana şikayətlərin verilməsi mexanizminin təkmilləşdirilməsi işinə xidmət edəcək. Fərmana əsasən mərkəzi və yerli icra hakimiyyəti orqanlarında da şuralar yaradılacaq. Əsasnaməsinə görə şura sahibkarlıq fəaliyyəti göstərən fiziki və hüquqi şəxslərin şikayətlərinə baxılmasını təmin etməlidir. Belə müvafiq qərarlar verib onların icrasını nəzarətdə saxlayacaq. Prezidentin digər fərmanı ilə apellyasiya şurasının tərkibi təsdiq edilib. Prezident administrasiyasının dövlət nəzarəti şöbəsinin müdiri Eldar Nuriyev şuraya sədrlik edəcək. Şura üzvləri sırasında prezident administrasiyasının müxtəlif çinli vəzifəli şəxsləri, İqtisadiyyat Nazirliyinin nümayəndəsi daxildir. Qeyd edək ki, Vergilər Nazirliyi yanında vergi apellyasiya şurası da fəaliyyət göstərir. Şura sahibkarlıq fəaliyyət göstərən fiziki və hüquqi şəxslərin müraciətlərinə baxılması funksiyasını həyata keçirir. Ehtiyac var idi mi İqbal bəy belə bir şuranın yaradılması və nə məqsəd daşıyacaq? Buyurun. İctimai nəzarət mexanizmini təmin etmək üçün bu tipli şuralar, ictimai institutlar yaradılır və ictimai institutlar da cəmiyyətdə negativ halların aradan qaldırılması istiqamətində hakimiyyət orqanlarına yardımçı olur. Hakimiyyət orqanlarının işini asanlaşdırır, şikayətlərin araşdırılmasını və vətəndaşların, o cümlədən sahibkarların və yaxud da ümumiyyətlə müraciətdən hər hansı bir insanın şikayətlərinin araşdırılması istiqamətində effektivliyi təmin edir. Amma bu apellyasiya şurasının tərkibi və apellyasiya şurasının özü ilə yox. Yəni, bu tipli yanaşma əslində paralel dövlətçilik anlayışına gətirib çıxarır. Niyə paralel dövlətçiliyə gətirib çıxarır? Apellyasiya şurası sadalanan faktlara görə məhkəmənin və vəzifədə olan şəxslərin səlahiyyətlərinin mənimsənilməsinə yönəlik addımdır. Tutaq ki, hər hansı bir sahibkərin hüquqları pozulur. Bəs onda məhkəmələr hara baxır? Niyə sahibkar məhkəməyə müraciət edib məhkəmədə ədalət tapa bilmir? Və yaxud da onun hüququnu pozan hər hansı bir vəzifəli şəxsin hərəkətlərindən və yaxud da hərəkətsizliyindən yuxarı instansiyalara şikayətlər niyə doğru dürüst araşdırılmır və o doğru dürüst araşdırılmamanın nəticəsində başqa bir quruma ehtiyac olur? Bunun hüquqi tərəfləri kifayət qədər ziddiyyətlidir, kifayət qədər bugün üçün aktual və yaxud da cəlb edici görünsə də, amma gerçəkdə bu ispat edir ki, məhkəmələr doğru qərar çıxartmır. Məhkəmələrin çıxardığı qərarlar şübhə altına alınır. Vəzifəli şəxslər vəzifələrini icra etmir. Vəzifəli şəxslər doğrudan da sahibkarları incidir və sahibkarların şikayətlərini araşdırmır. Bundan ötürü hökmən ayrıca bir quruma ehtiyac var idi. Bir anlıq təsəvvür edək ki, hər hansı bir sahibkarın yerdə hüququ pozulub. Hüququ pozulmanın təsbit edən orqan məhkəmədir və ya yuxarı instansiyada vəzifəli məmurdur. İcra hakimiyyətinin müavini hüquqları pozulubsa, icra hakimi o hüquq pozmanı dərhal aradan qaldırmağa borçludur və hüquq pozmaya görə aşağı instansiyada olanlar artıq hüquq qarşısında məsuliyyət daşıyırlar. Vəzifələrini düzgün yerinə yetirməmək, sui istifadə halları, rüşvət, korrupsiya varsa rüşvət, korrupsiya, bunlar artıq cinayət məcəlləsinin konkret maddələri ilə ittiham oluna biləcək addımlar və hərəkətlərdir. Buna görə hesab etmirəm ki, bu effekt verəcək və doğrudur bu. Bu doğru yanaşma deyil. İctimai Nəzarət Şurasını yaratmaq istəyənlər birinci növbədə fərqli seçim etməli idilər. Bir anlıq siyahıya diqqət edin. Siyahıya diqqət edəndə Prezident Administrasiyasında çalışan şöbə müdüründən tutmuş, yerlərdə icra hakimiyyətləri və yaxud da ayrı-ayrı nazirliklərin nəzdində yaradılan şuraların tərkibinə də yerli icra hakimiyyətinin birinci müavini tutaq ki, apellyasiya şurasına yerdə rəhbərlik edəcək. Sizcə icra hakimiyyətindən şikayət edən sahibkarın hüquqları yerli icra hakiminin müavini tərəfindən necə qorunacaq? Səndən yarısı, nə yarısı kəhətin var? Bəli, necə o özünün daha yuxarı instansiyada olan və ondan tabiçilik prinsipləri ilə ona bağlı olan, ondan asılı olan adamın şikayətlərinin obyektiv araşdırılmasına xidmət edəcək. Əslində, bu örtbastır üçün bir yeni bəhanədir və yaxud da
Mərkəzdə yaradılan apellyasiya şurasına baxın. Orada bütün şöbələrin sektor müdürləri və yaxud da hər hansı bir nazirliyin bir sıravi işçisi apellyasiya şurasında və ictimai əsaslarla da əslində apellyasiya şurası büdcəsi yox, filanı yox və bunlar öz tabiçiliyində işlədikləri adamlardan daxil olan şikayətləri araşdıracaqlar. Bu mümkün olan bir şey deyil və əvvəlcədən görünür ki, bu fiyaskodur. Çox təəssüf ki, böhran və vətəndaşların narazılığı hakimiyyət orqanlarında pərakəndəlik və bir xaos tipli addımlar yaradıb. Hər kəs nə istəyir, nə ağılına gəlir ilk növbədə və yaxud da eşitdiyi nə varsa ona uyğun bir sistem düzəldib prezidentin qarşısına qoyur və onun gerçəkləşməsinə nail olmağa çalışır. Məsələn, bundan biraz əvvəl bilirsiniz, alkoqollu içkilərə və spirtli tütün məmulatlarına və alkoqollu içkilərə kartla satış yalnız məhdudiyyəti qoyulmuşdu. Açıq satış olmazdı. Üstündən 20 gün keçdi, bu ləğv olundu. Bundan əvvəl tutaq ki, gömrükdən 10 min dollara müqabilində mal keçirtmək mümkün idi. Biri gətirdi, qoydu stolun üstündə, bunu 1000 dollara qədər indirdilər və s. Bu tipli yanaşmalar hesab edirəm ki, çıxış yolu axtarmaq da, amma çıxış yolu doğru dürüst araşdırılmır. Biz təkliflərimizdə, hökumətə təkliflərimizdə ictimai nəzarət şuralarının yaradılmasını istəmişdik. Amma biz o adamlardan istəmişdik ki, bunu. Onlar heç bir halda onların tabiçiliyində işləməsin. Obyektiv olaraq mətbuatla demək, təmaslarda olsun, şikayətlər aylıq mətbuata çatdırılsın, kimdən hansı orqandan daha çox şikayət olur və aidiyyəti üzrə şikayətlər qurumlara göndərilsin, baş prokurorluğa göndərilsin, yuxarı instansiyaya göndərilsin, məmurlardan tutaq ki, icra hakimiyyətindən şikayət olunursa administrasiyaya göndərilsin, administrasiyadan onun həlli tələb olunsun və s. və s. Amma yenə deyirəm, bu tipli yanaşmalar mahiyyət itibarilə nə problemləri həll etməyəcək, və üstə gəl problemləri örtbastır edəcək. Tabiçiliyində işləyən adamlardan yuxarı orqanlara şikayətin örtbastır edilməsinin növbəti mərhələsidir və hüquqi nöqtəyi nəzərdən də yetkin, bitkin sənəd deyil və Azərbaycan Konstitusiyası ilə uyğunluq təşkil etmir. Heç bir faydası olmayacaq, elə insanlarda da yaranan bir sual var. Əgər məhkəmə varsa və yaxud da ki, elə apellyasiya məhkəməsi varsa, yenidən bu apellyasiya şurasının yaradılmasına nə zərurət var idi? Hakimiyyət bu tipli məsələlərdə biraz asan xidmətin təcrübəsinə söykənir. Bundan əvvəl tutaq ki, notarial kontorlar, ev sənədlərini, əmlak sənədlərini, mülk sənədlərini, şəxsiyyət vəsiqəsinin verilməsi, sürücülük vəsiqəsinin verilməsi kimi onlarla xidmət növünü müxtəlif dövlət strukturları həyata keçirdi və vətəndaşlar onlardan inciyirdi, onlar süründürməçiliyə, rüşvətə və s. yol verirdilər. Bunu asan xidmət adlı bir xidmətdə birləşdirdi. Amma uğurlu addım demirlər. Sizə görə uğurlu addım ola bilər, kənardan baxanda da bir mərhələ üçün uğurlu görünə bilər. Cəmiyyətin reaksiyasında da. Bilirsinizmi, dövlət təkmil idarə olunmalıdır, dövlət mükəmməl idarə olunmalıdır. Fərz edək ki, asan xidmət anlayışını götürək bir anlıq. Notarial kontorda çalışan 10 gün müddətinə gəlib asan xidmətdə çalışır, rüşvət alınmır, 20 gün gedib öz yerində rüşvət alır. Sizcə məkanın mı rolu var, yoxsa hakimiyyətin istəyinin mi, iradəsinin mi? Əgər bu iradəyə və istəyə bağlı məsələdirsə, bu icra hakimiyyətindən tutmuş, notarial kontordan tutmuş, hər hansı bir sənədin verilməsinə qədər elə bir sistem yaradılsın ki, məkanın heç bir əhəmiyyəti olmasın, o harada verilir. Niyə sürücülük vəsiqəsini bir orqan verəndə rüşvət alır, asan xidmətdə rüşvət alır? Demək, bunu istəmirlər. Demək, orada rüşvət almasını istəyirlər, burada almasını istəmirlər. Kimsə özünü sadəcə olaraq hakimiyyət nümayəndələrinin gözünün qarşısında mən bu tipli işləyirəm və mən bunu yarada bilirəm kimi özünü daha çox gözə soxmağı düşünür. Yoxsa asan xidmətə bu qədər vəsait sərf etmək, asan xidmətdə bu qədər enerji sərf etmək, yerlərdə icariyə götürmək, avtobuslardan asan xidmət həyata keçirirəm. Mən başa düşmürəm, dövlətin hansı orqanı vəzifəsini yerinə yetirə bilmir və o orqan qarşısında yuxarı instansiyalı orqanlar niyə məsələ qaldıra bilmirlər ki, balam, sən niyə vəzifəni yerinə yetirə bilmirsin? Sən niyə vəzifəni, niyə sən tutaq ki, hər hansı bir sənədi verəndə ondan rüşvət alırsan ki, mən sənin üzərindən bir asan xidmət yaratmalıyam. Sən niyə mənim işimi çətinləşdirirsən? Demək, qalan xidmətlərin hamısı çətindir. Hökumət orada düzətməli idi məsələni. Daha oradakını da yerində saxlayıb,
10 günlük ezamiyyətlə başqa strukturlardan adamlar gətirib, burada çalışdırdırıb da sonra yerinə qaytarıb təzdəndən demək bir nümunə ortaya qoymamalıdır. Əslində, asan xidmətdən bəhrələnən bir şeydir. Bu da sanki apellyasiya şuralarda dəqiq işləyəcəklər və s. və s. Asan xidmət çox qısa zamandan sonra iflasa uğrayacaq, şark infarkt deyəcək. Bunu yeri gəlmişkən qeyd edeyim. Niyə? Çünki eyni strukturda çalışan adamlarda 10 gün vicdanlı olub, 20 gün vicdansız olmaq olmur. Mən insanlardan və cəmiyyətdən yanıyam. Əgər onlar asan xidmətə gedirlərsə, heç bir süründürməçiliklə üzləşmirlərsə və rüşvət problemi yoxdursa, ən azından bu cəmiyyət üçün uğurlu addım hesab oluna bilər. Deyirsiniz ki, apellyasiya şurası da həmin modeldə yaranmaq istəyir. Həmin modeldə yaratmaq istəyirlər, amma həmin model də, yenə deyirəm, paralel dövlətçilikdir. Bu şəkildə, yenə deyirəm, dövləti, onda bir dənə də asan hökumət yaradaq. Nazirlərin də hamısı yerində qalsın, səyyari fəaliyyət göstərən asan hökumət yaradar. Hərdən ezam olunsun. Hərdən ezam olunsunlar ki, sən get 10 gün orada vicdanla işlə, 10 gün vətəndaşları qəbul elə, problemlərini həll elə və s. və s. Dövlətə bu cür baxış, dövlətə bu cür yanaşma olmur. Dövlət bu şəkildə yanaşma ilə, bu fəlsəfə ilə, bu düşüncə ilə təkmilləşdirmək və yaxud da yeni bir yerlərə aparıb çıxarmaq mümkün deyil, bilirsinizmi? Yeni deyirəm, model olaraq bəlkə bugünkü xidmət üçün çox yaxşıdır. Amma onda sual olunur, bəs bu xidmətlər niyə var? Bəs o xidmətlərdə doğrudan da işi keyfiyyətli təşkil etmək üçün hökumətə mani olan nədir? Niyə notarial kontor asan xidmətdə oturanda rüşvət almır? Rüsum nədir onu alır, amma yerinə gedəndə 5 manatlıq şey 25 manat alır. Nədən ötürü? Siz demək, orada rüşvətin qarşısını kəsə bilmirsiniz, bura daşıyırsınız. Bəs buradan kənarda olanlar, bəs asan xidmətə gedə bilməyənlər və yaxud da asan xidmətin bütün növlərindən istifadə etmək və ya dövlət paralel strukturları niyə və s. ayırmalıdır. Azərbaycanda tutaq ki, özəl notarisların sayı barmaqla sayıla biləndir. Qalan hamısı dövlət büdcəsində oturanlardır. Bəs yaxşı, onda o büdcədən ayrılan ona niyə versin? Ondan hamısını asana ver və o paralel strukturları ləğv et. Şəxsiyyət vəsiqəsi verilmə də belədir, sürücülük vəsiqəsi verilmə də belədir, mülk sənədləri çıxarılma da belədir və s. nə qədər asan xidmətə daxildir. Bunun hamısı rəsmi dövlət strukturlarında oturan və dövlət strukturları tərəfindən də maliyyələşən, konkret olaraq büdcədən maliyyələşən strukturlar var. Onda o strukturlar ləğv olunsun. Həm o struktura proayır, həm bu strukturda. Adam gəlsin 20 günün, 10 günün burada işləsin, 20 günün orada işləsin. Heç sual da verən yoxdur ki, əzizim, sən 10 gün müddətində dövlət büdcəsindən ayrılan vəsaiti asan xidmətə mi bölürsən, oramı bölürsən, necə ayrılsan, dövlət büdcəsinin vəsaiti necə xərclənir? Tutaq ki, bir notarial kontoru saxlanılması üçün hansı pulları ayrılıb, nə qədər ayrılıb və yaxud da rüsum ödəməlidir, nə qədər ödəməlidir dövlət büdcəsinə, təxmini proqnozlaşdırılan büdcə var. Ödənilməyib, 10 gün müddətində sən gələb asan xidmətdə çalışmışsan və oradakı büdcədən sənə ödəməli olur. Bəs o biri büdcə necə, o hara dayanıb? O asan xidmətin büdcəsinə keçibmi, yoxsa asan xidmətin ayrıca büdcəsi var mı? Yəni bu tipli məsələlər paralel dövlətçilikdir. Müvəqqəti uğurlar ola bilər, müvəqqəti nələrsə ola bilər, amma dövlət idarəçiliyində bunlar yol verilməz. Bəs onda sahibkarlar, belə deyək, incidilən insanlar öz haqlarını harda aramalı? Məhkəmədə. Məhkəməniz obyektiv və ədalətli məhkəmə halına gətirmək lazımdır. Bilirsiniz, hakim sizi eşitmirmi? Hakim hökuməti eşitmirmi? Hakim ondan yuxarı instansiyalı orqanları eşitmirmi ki, bala kim rüşvət alsa vəzifəsindən dərhal azad olunacaq? Niyə hakimə müraciət üçün imkanlar tanınmır və yaxud da hakimiyyət özü də məhkəmələrə güvənmirmi? Məhkəmənin çıxardığı qərarları qəbul etmirmi ki, sahibkara deyir ki, bax orada apellyasiya şurası yaratmışam, sən məhkəmə yox, apellyasiya şurasına müraciət ilə, apellyasiya şurası səni obyektiv araşdıracaq, bəs məhkəmə nədən ötürüdü onda? Məhkəmə ara baxır. Niyə onda məhkəmələrin ədalətliliyi təmin olunmur? Dövlət heç bir apellyasiya şurasına çinində, konstitusiyada təsbit olunmayan və s. və s. üzərində dayanmır. Üç hakimiyyət qolu var. İcradır, qanunvericilikdir, məhkəmədir. Bəli. Sən bunun doğru dürüst yerini müəyyənləşdirsən cəmiyyətdə, heç bir əlavə strukturlara ehtiyac olmaz. Heç bir əlavə strukturlar yaratmağa, əlavə vəsait xərcləməyə, əlavə büdcə qoymağa və yaxud da adamları, indi mən sual verirəm, həmin adamların hamısı dövlət büdcəsindən maaş alırlar. Burada vəzifələrini necə yerinə yetirəcəklər, orada necə vəzifələrini yerinə yetirəcəklər. Dövlətin pulunu ona necə xərcləyirsən? Və yaxud adamı ictimai əsaslarını orada işləməyə necə məcbur edirsən?
Siyasi institutlar İctimai Nəzarət Şurasında ona göre işleme istiyorlar, ona göre maraqlıdırlar ki, cemiyetin negatiflerinin aradan kaldırılması ve daha çok informasiya alıp cemiyetle temasa çıkmak imkanları olsun. Ve sen tutak ki orada sektör müdürünü koymuşsunuz Apellyasiya Şurasının üzvü. O sektör müdürü kimi necə çalışacak? Daxil olan şikayetleri mi araştıracak, yoxsa sektör müdürü mü kimi işleyecek? Bəs onun işini kim görəcək orada? Bəs dövlət büdcəsindən ona vəsait ayrılır? Bu şekilde yanaşmak hamısı, yenə deyirəm, idarəçilik mexanizminin hamısında olan boşluqlar və yaxud da ayrı-ayrı adamların hakimiyyətin yuxarı eşalonunda özünü daha yaxşı göstərmək cəhətləridir. Bu başka bir şey deyil. Adamlar özlərini mənim modellərim işləyir tipində cəmiyyətə təqdim etmək istəyirlər və yaxud da prezidentə təqdim etmək istəyirlər və ona görə bu tipli addımlara çalışırlar inandırsın. Yenə deyirəm mən, Asan Xidmət bugün tutaq ki, yaxşı işləyir. Apellyasiya Şurası Asan Xidmətin fərqli modelidir. Şikayətlərin araşdırılma istiqamətində. Onda sual olunur ki, Asan Xidmət yaxşı işləyirsə, siz niyə Asan Xidmətin tərkibinə daxil olan ayrı-ayrı dövlət qurumlarını normal işləməyə məcbur etmirsiniz? Bəlkə problem strukturlarda deyil, insanlardadır, yəni məmurlardadır. Maraqlı məqam budur, bilirsinizmi? Asan Xidmətin özündə də, Apellyasiya Şurasının özündə də işləyən adamlar elə həmin strukturlarda işləyənlərdir. Bəyəm icra hakiminin birinci muavini Apellyasiya Şurasının sədridir rayonda. İndiyə qədər vəzifəsini icra etmirdi. Niyə icra etmirdi ki? Niyə ona hökmün Apellyasiya Şurasının sədri vəzifəsi veriləndə siz güman edirsiniz ki? O işləyəcək. Və yaxud da notarial kontor. Amma bu nümunə var özünüz bayaq çəkdiniz. Asan Xidmətdə... Burada nədir? Çünki 20 gün obri tərəfdə onlara şərait yaradılır. Rüşvət alırlar, istədiklərini deyirlər. Deyir, cəhənnəm 10 gün gəlib burada dedikləri forma deyim, obri tərəfdən mənə toxunmasınlar. Çünki 10 gün burada mən fərqli şəkildə işləyirəm. Bu cür də dövlətçilik olmur. Mən də deyirəm ki, bu cür yanaşma ilə, bu cür idarəçiliklə uzağa getmək mümkün deyil. Bu yanlış yanaşmalardır. Belə dövlətdə bu şəkildə pərakəndəlik və strukturların ayrı-ayrı hissələrə bölünüb götürülməsi. Onda belə çıxır ki, o adamlar üçün şərait yaradırlar 20 gün orada rüşvət almağa. 10 gün burada deyirlər, gəl vicdanla işlə. Bu şəkildə olmaz ki. Ya işləyəcəksə işləyəcək, işləməyəcəksə işləməyəcək. Amma hər halda qazanan Asan Xidmətdə də ümid edək ki, Apellyasiya Şurasında da xalq olacaq. İnanmıram. Xalq strategiyadan qazanır. Strategiyadan kazanır. Dövlətin təməl prinsipləri doğru dürüst yerinə yetirilsə, xalq oradan kazanır. Bugün məhkəmə doğru işləmiş olsaydı və yaxud da mövcud hakimiyyət məhkəmələrin ədalətli olmasını təmin etmiş olsaydı, nə ehtiyac var idi Apellyasiya Şurası? Demək, xalq kazanmayıb oradan. Və bu da cari kazanclarla obrilərinin cinayətlərini örtməyə sökənən addımlar atmaqla nəticəyə nail olmaq mümkün deyil. Bu yanaşma ilə yenə deyirəm, strateji olaraq dövlət anlayışında qazanmaq mümkün deyil. Hakimiyyət bölgüsünü düzgün həyata keçirmək lazımdır. Apellyasiya Şurası bugün məhkəmələrin səlahiyyətlərini icra edəcək? Hansı qərar çıxaracaq? Sonda məhkəməyə müraciət, əgər bir məmurun hərəkətindən və yaxud da hərəkətsizliyindən cinayət əməli varsa, sonda məhkəməyə göndərilməyəcək? Niyə əvvəlcədən məhkəməyə yetməməlidir? Niyə əvvəlcədən məhkəməyə? Bəlkə mane olanlar var. Mane olan var, çıxartsınlar. Mane olanı müxalifət mi qoymur çıxartmağa, xalq mı qoymur çıxartmağa? Yoxsa məmur təbəqəsidir, bir-birindən asılıdır. O Apellyasiya Şurasına nəzarət eləyənlər əslində qanunçuluğa nəzarətləyirlər. Elə onu birbaşa təqdimatını yazsınlar, vəzifədən azad etsinlər. Nə mane olur ki? İdarə olunmur dövlət. Bu tipli yanaşmalarla, yenə deyirəm, onun bir bəraət verici əsası yoxdur ki, kimsə mane olur bu adamların işini görməyə mane olur. Yanlış bir şeydir. İşini görməyə mane olur, vəzifədən azad edirlər. Belə deyək, asan formada, asan dildə icra hakimiyyətinin birinci mavini, icra hakimiyyətindən gələn şikayəti, icra hakimiyyətinin xəbəri olmadan yuxarı göndərə bilərmi? Xeyr, çox nadir hallarda ola bilər, əgər aralarında konflikt. Amma Apellyasiya Şurasında bunu edə biləcək, çünki məcbur da etmək. Edə bilməyəcək. Əlbəttə edə bilməyəcək. Əlbəttə edə bilməyəcək. Çünki onun da, əgər icra hakimi, gəlin belə danışaq da, çox səmimi və açıq, sadə dillə. İcra hakimiyyətinin birinci muavini və yaxud da muavini o komissiyada iştirak edənlər sizcə dövlətin maaşıyla mı yaşayırlar? Yox. Onların da qazandığı bu və ya digər yerlər var. O da icra hakimiyyətinin nəzarətindədir. O oradan mane olandı, o da oradan mane olacaq. O da çox gözəl bilir. Ona görə də heç vaxt bir-birinin mənafiyini verməyəcəklər. Mümkün deyil bu.
Mümkün olan şey deyil. Daxil olan şikayetlerin hamısı birinci növbədə apellyasiya şurasından əvvəl icra hakimiyyətinin yanında araşdırılacaq. Hə, təzyiq vasitəsi kimi istifadə edəcəklər. Falan kəsdən çox şikayet olub, falan idarədən. Falan idarə buyur, gəl bura, səndən çox şikayet var, biz bunu yuxarılara verə bilərik, falan eləyə bilərik. Bu qədər də hesab ödəyəcəksən. Bir ikisinin... Şantaj, təhdid, mafiya qanunları. Bu şəkildə davam edəcək. Bu şəkildə davam edəcək. Biz bunun dəfələrlə nümunələrini görmüşük Azərbaycan cəmiyyəti. Bu şəkildə, yenə deyirəm, müsbət vətəndaş üçün, insan üçün, Azərbaycan insanları üçün müsbət vəd eləyə biləcəyi bir şey yoxdur. Məsələn, siz dediniz bayaq model olaraq asan xidmət modelidir, amma bu biraz daha qəliz modeldir, çünki asıllıq, tabiçilik məsələsi var. Orada belədir, yerindən götürür, gətirir, burada 10 gün işlədir, 20 gün gedir, hər kəs yerində işlədir. Yerin mən başa düşmürəm, tutaq ki, şikayəti icra hakimiyyətindəndirsə mənim, sahibkar olaraq mənim vergi orqanlarındansa mənim şikayətim. Məhkəmə mənim şikayətimi niyə araşdırmamalıdır, niyə obyektiv qərar verməməlidir. Mənə deyin görüm, məhkəməni idarə edən dövlətlə, apellyasiya şurasını idarə edən dövlətin arasında, iqtidarın arasında hansısa bir bağlılıq yoxdur mu? Bunlar ikisi deyin iqtidar deyilmi? Məhkəmədə də araşdıranda iqtidar rəhbərlik edir bu prosesə. İcradır da. Hə, icra strukturu, qanunverici, məhkəmə, hakimiyyətlər ayrı ola bilər. Amma tövlükdə hakimiyyətində umumi bir sistemi var və bu iqtidardır. Niyə apellyasiya şurasında sizcə obyektiv qərar vermiş olacaqlar? Məhkəmədə obyektiv qərar verməyəcəklər. Niyə icra hakimiyyətinin özü daxil olan şikayətlərə obyektiv araşdırılıb məsuliyyət məsələsini, tabiçiliyində olan işçilərin məsuliyyət məsələsini doğru dürüst müəyyənləşdirə bilmir və ona yol tapmır. Amma birinci müavin 5-6 nəfər icra strukturunda işləyən adamların oturacaq bir yerdə araşdıracaq və düzgün qərar verəcək. Bunun məntiqi hardadır? Bu məntiq yoxdur. Məhkəmə qərarlarına el söhbət düşmüşkən, Azərbaycan insan hüquq və azadlıqlarının müdafiəsi ilə bağlı üzv olduğu dövlətlər arası orqanların qərarlarının icrası qaydalarını dəyişdirir. Milli Məclisin yaz sessiyasında bununla bağlı Konstitusiya qanunu statusunda yeni qanunun qəbul edilməsi nəzərdə tutulur. Bu barədə report xəbər yayıb, artıq parlamentin yaz sessiyasının planına insan hüquq və azadlıqlarının müdafiəsi üzrə dövlətlər arası orqanın qərarının Azərbaycan tərəfindən icrasının mümkünlüyü məsələsinin həlli haqqında Konstitusiya qanunu layihəsinin müzakirəsi məsələsi də daxil edilib. Azərbaycan bu məsələ ilə bağlı əksər dövlətlər arası qurumların yurisdiksiyası daxilindədir. Bu sahədə daha çox müraciət olunan belə qurum Avropa İnsan Haqları Məhkəməsi və BMT-nin İnsan Haqları Komitəsidir. Yada salaq ki, Milli Məclisin müzakirəsinə gələn bu mövzu 2015-ci ildə Rusiyada gündəmdə idi. Bunun nəticəsində Rusiyada ötən ilin dekabrında ölkənin Konstitusiya Məhkəməsinə Avropa Məhkəməsinin qərarlarını inkar etməyə icazə verən qanun qəbul olundu. Belə deyirlər ki, bu Azərbaycanda da bunun üçün istəyirlər etsinlər. Güman etmirəm Azərbaycanın bugün Avropa Məhkəməsinin qərarlarını rədd edə biləcək bir qanun layihəsi çıxaracaq və Azərbaycan Konstitusiya Məhkəməsi də bunu rədd edəcək. Azərbaycanın bugün bu addımı atmaq kimi bir imkanları yoxdur. Bu eynən Amerika... Nəyə əsaslanıb deyirsiniz bunu? Geopolitik vəziyyətə, ölkənin durumuna və s. hər bir şeyə. Geopolitik məsələlər bugün ona imkan vermir. Bu ona oxşuyur ki, Milli Məclisə qanun layihəsi çıxartmışlar ki, Amerikaya sanksiyalar gedirik. Bugün ölkənin geopolitik vəziyyəti, Azərbaycanın ətrafında cərəyan edən hadisələr, ölkə daxili vəziyyət buna imkan vermir. O daha çox çalışılacaq ki, siyasi dustaqlar və ekstradisiya haqqında qanuna dəyişikliklər üçün bəzi momentlər orada işlənilsin, bəzi dövlətlərlə münasibətlərdə fərqli siyasət sərgilənsin. Ona uyğun işləyəcəklər. Güman edirəm ki, hətta qəbul olunsa belə məhz Avropa Məhkəməsinin qərarlarını nəzərdə tutan bir qanun layihəsi olsa, o imzalanmayacaq və o qüvvəyə minməyəcək. Bugün Azərbaycanın ona imkanları yoxdur. Amma Azərbaycanla bağlı Avropa Məhkəməsinin çıxardığı bir çox qərarlar yerinə yetirilməyib. Bilirsiniz, Əli İhsanov məsələsi var, İlqar Məmmədov məsələsi var və digər məsələlər var ki, bunlar yerinə yetirilməyib. Bunların yerinə yetirilməməsi məsələləri var, lakin Azərbaycan hökumətinin də bununla bağlı bir sıra araşdırmaları və yaxud da
yeni cinayət işinin motivləri ilə bağlı vəsait kimi müddəalar. Mənim xatırımda da İnullah Fətullayev haqqında da bunu çıxartmışdılar o vaxtı. İnullah Fətullayev barədə bu qərar gedəndə həbsxanada yeni cinayət işi başladılar ona və yeni cinayət işinin motivləri əsasında prosesi davam etdirdilər. Səhv etmirəm, narkotika məsələsi idi. Bəli, narkotika məsələsi idi. İndiki mərhələdə də Əli İnsanova və yaxud da İlqar Məmmədova bir başqalarına bu maddələrin yerinə yetirilməməsinin yəqin ki, demək, Azərbaycan hökumətinin və o cümlədən Avropa Məhkəməsində Azərbaycan təmsil edən hakimlər briqadasının belə ifadə edək, söyləyə biləcəyi və yaxud da təqdim edə biləcəyi fərqli nüanslar var. Uzadılır sadəcə, yerinə yetirilməsi mütləqdir. Amma orada zaman məsələsi var, tutaq ki, zaman məsələsində yerinə yetirilsin və s. və s. Azərbaycan hələ bunun heç biri barədə mən bunu yerinə yetirməyəcəm və bu mənim qərarlarımla ziddiyyət təşkil edir ki, bu mövqə ifadə etməyib, uzadır sadəcə olaraq. Amma iradə ortaya qoyurlar, yəni hələ ki, bıraxmırlar və bu yer gəlmişkən uzatmağa çalışırlar. Torbörün yaqlantı da bununla bağlı artıq komissiya yaradıb Azərbaycana göndərmək istəyir. Konkret olaraq İlqar Məmmədov işi ilə bağlı azadlaşmalıdır. Bilirəm, Azərbaycan hakimiyyəti maksimum dərəcədə uzatmağa çalışır. Amma hesab etmirəm ki, yerinə yetirməyəcəm kimi bir açıq bəyanat sərgiləmək kimi bir bugün xətt tutsun. Belə bir xətti yoxdur. Hüquqşünasların fikirləri belədir ki, zatən qüvvəyə minən qanunun geriyə atılmaq imkanı yoxdur. Yəni, bu olsa belə, o İlqar Məmmədov və Əli İnsanova şamil olunmayacaq. Çox güman ki, bundan sonraki Avropa Məhkəməsi, hansı ki, artıq kommunikasiyaya keçib bəzi siyasi məhbuslarla bağlı, konkret Xədici İsmailov ilə bağlı və İntiqam Əliyev ilə bağlı, çox güman ki, həmin qərarları önləmək məqsədi daşıyır. Mən düşünürəm ki, hakimiyyət yenə deyirəm, Avropa Məhkəməsinin çıxardığı qərarların Azərbaycan ərazisində keçərli olmaması və Azərbaycan məhkəmələrinin qərarlarının qüvvədə saxlanılması kimi bir siyasətə hədəməyəcək. Bir siyasəti gerçəkləşdirməyəcək, nələr olsa belə gerçəkləşdirməyəcək. Amma hətta gerçəkləşdirilmiş olsa belə qanunun ağırlaşdırıcı halda geriyə qüvvəsi yoxdur. Yalnız yüngülləşdirici hallarda geriyə qüvvəsi var. Ona görə də geriyə qüvvəsi olmadığına görə sadaladığınız şəxslər barəsində Avropa Məhkəməsinin çıxardığı qərarlar qüvvədə saxlanılacaq və onların icrası tələb olunacaq. Digərlərindən bağlı çıxarıla biləcək qərarların isə artıq Azərbaycan üçün mütləq olmadığına görə çıxarılmaz ehtimalı və yaxud da şikayətlərin getmə perspektivi olmayacaq. Yəqin ki, adamlar o instansiyada artıq bəzi şeyləri dayandırmış olacaqlar. Əgər belə bir qərar qəbul edilsə, mən çox inanıram ki, bu qərar qəbul olunmayacaq. Yenə deyirəm, bunun üçün heç bir zəmin yoxdur, alt baza yoxdur. Nə Azərbaycan hakimiyyətinin bugün alternativ kursları yoxdur əvvəlki illərə nəzərən, tutaq ki, güclü Rusiya və güclü Rusiyanın postsovet ölkələri ətrafında yaratmaq istədiyi birliklər və s. Rusiyanın özünün durumu olduqca ağırdır və Rusiyanın postsovet ölkələrində əvvəlki hegemonluğunu saxlamaq çox çətindir. Türkiyə-Rusiya gərginliyi fonunda Azərbaycan-Rusiya birliyinin baş tuta biləcəyi çox çətindir bu olduqca Azərbaycanın həmin coğrafiyaya daxil olması, həmin birliklərə daxil olması çox böyük qarşı durmalara və yaxud da Azərbaycanın dövlət olaraq strateji siyasətində ciddi əngəllər yarada bilən addım olardı. İrana münasibət fərqli dindir. Beynəlxalq birliyin və xüsusilə demokratik dünyanın İrana münasibəti fərqlidir. Artıq razılaşdırılmış bir bölgə siyasətində İran öz yerini tutmağa çalışır və s. Ona görə də güman edirəm ki, bu tipli addımlarda Azərbaycan hökuməti də kifayət qədər düşünəcək. İngilal bəy, çox az vaxtımız qalır. Mən istəyirəm ki, ötən bir həftə ərzində, son günlərdə belə deyək də, hökumət nümayəndələrinin açıqlamaları ilə bağlıdır. Sizin fikirlərinizi öyrənim. Maliyyə naziri Samir Şərifov dedi ki, hər qəpimizə diqqətlə yanaşmalıyıq. Biz israfçılığa və izafi xərclərə, o cümlədən lüzumsuz xərclərə imkan verməməliyik. Prezidentin yeni köməkçisi Natiq Əmirov isə açıqlamalarında bildirib ki, çox yaxın müddətdə ölkədə manatın aktivliyi tamamilə bərpa olunacaq. Bunlarla bağlı istəyirdim fikirlərinizi öyrənmişsin. Paradoksaldır, bilirsiniz. Əslində çox Maliyyə Nazirinin demək ki, hər qəpiyimizin qədrini bilməliyik və lüzumsuz xərclər olmayacaq çox gülməli bəyanatdır. Onda sual olunur, indiyə qədər bu qəpiyin qədrini niyə bilmirdiniz və lüzumsuz xərclər haraq xərclənib bunun məsuliyyətini kim daşıdı? Bu adamlar kimlərdir və o adamlar niyə cavab vermir?
Əvvəla bunu demək onda lazımdır və bu ifadəni işlədən Maliyyə Naziri hökmən bu sualın cavabını verməlidir ki, indiyə qədər flankəslər lüzumsuz xərcləri həyata keçiriblər və biz onu inzibati və yaxud da cinayət məsuliyyəti yaradan addımlarına görə məhkəmə qarşısına çıxartmışıq və s. və s. Manatın möhkəmlənməsinə gəlincə isə perspektivdə bu görünmür. Çünki Azərbaycanın 95% idxalı karbohidrogen ehtiyatlarından formalaşıb, əlavə valyuta gəlmək ehtimalları çox azdır və əlavə gömrükdən daxil olan məhsulların, idxal məhsullarının ölkənin valyuta bazarındakı çəkisi olduqca aşağıdır. Valyutanın çəkisi bu qədər aşağıdırsa və böhran da davam edirsə, neftin qiyməti də stabil və yaxud da artan stabil formada deyilsə, emmələr, qalxmaları müşahidə olunursa, demək, nəticə itibarilə bu amillərdən asılı olan bir yerli valyutanın gələcəyinə nikbin baxmağa hesab etmirəm ki, bir ciddi əsas var. Azərbaycan manatı növbəti aylarda da nə qədər məcburi saxlanılsa da devalivasiya olunacaq. Bugün üzən manat siyasətinə keçdiyini bəyan edən Milli Bank əslində valyutanı belə biraz zarafatiyyəna da desəm, üzməyə qoymur. Yenə də öz nəzarətində saxlayır, yenə də bazara pulu Milli Bank buraxır. Bunun fəsadlarını 2 aydan sonra yenidən görəcəklər. Çox ağır şəkildə yenə bədəlini ödəyəcək Azərbaycan xalqı bunun. Yenə də manat sürətlə qalxacaq, ən azı 2,5 dollara qalxacaq bir manat. Əgər üzən valyuta məzənnəsinə keçmişdilərsə, nə Milli Bank öz ehtiyatlarını xərcləməli idi, nə mərkəzləşdirilmiş qaydada dolların kursunu müəyyən etməli idi, bunun banklar arasında sərbəst buraxılmalı idi. Hökumət isə əlavə tədbirlər görməli idi ki, təbii tənzimləməyə gətirib çıxarsın. Amma hökumət bunları bəyan etdi, amma bürokratik vasitələrdən yenə də istifadə edir. O bürokratik vasitələrdən istifadə Azərbaycanın təkcə 2015-ci ildə valyutasını 100%-ə yaxın devalivasiyaya uğradı. Ona görə də o deyilənlərin heç biri, güman edirəm ki, ciddi şəkildə rezonansı olacağı və nəticəsi görəcəyimizi güman etmək olmaz. Ümid Partiyası olaraq antiböhran planları hazırlamışdınız, bir proqram hazırlamışdınız və bunu Nazirlər Kabinetinə, Başnazirə və Hökumət nümayəndələrinə göndərdiyinizi açıqlamışdınız və eyni zamanda Yeni Azərbaycan Partiyasının funksionerlərinə də göndərdiyinizi bildirmişdiniz. Amma Aydın Mirzazadə, Yeni Azərbaycan Partiyasının üzvü, söyləyib ki, müxalifət partiyalarından bizə heç bir proqram gəlib çıxmayıb. Mən Aydın Mirzazadəyə heç nə göndərməmişim. Amma Yeni Azərbaycan Partiyası adına deyib bunu. Aydın Mirzazadənin də heç Yeni Azərbaycan Partiyasına xəbəri yoxdur, orada nə olur yuxarı. Yəni, ona görə Aydın Mirzazadə... Ümumiyyətlə, bir reaksiya gəldi mi bu proqramımızdan bağlı? Mən görürəm o reaksiyaları. Proqramımızın bir bəndindən başqa qalan 4 bəndi üzərində hökumət müxtəlif qərarlar verir. Amma sadəcə o proqramın tam şəkildə icrası üçün know-how-nu bilmirlər və elə pərakəndə şəkildə ondan istifadə olunur. Hətta ixracat məhsullarını necə həvəsləndirməyə stimulu yaratmaq, kənd təsərrüfatında, tikinti sektorunun inkişafı və s. bu bizim proqramın əsas motivlərindən biridir və s. və s. O cümlədən ictimai nəzarət mexanizmi də onun ikinci planı idi, bu apellyasiya şurası da o da, amma mahiyyətlər dəyişdirilir. Hakimiyyətin özünün istədiyinə uyğun formada həyata keçirilir, onlar effekt verməyəcək. Təşəkkürüm bilirəm, İqbal bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığımız üçün qonağımız Ümid Partiyasının sədri İqbal Ağızadə idi. İqbal bəylər, biz son günlər hökumətin atdığı addımlar və hakimiyyətin verdiyi qərarlar barədə danışırdıq. Növbəti görüşlərə dək.